Bu cinayətdə 3-4 tane məqam var. Birinci, qanunla, qanun ilkinin bu cinayəti törətdiyini sübut etməliydi. Belə bir sübutlar, bilirsiniz ki, möhtəbər sübutlar yoxdur. Möhtəbər, yəni qeyri-möhtəbər sübutlar var. Həmin o sübutların özünü də belə faktla təsdiq olunur ki, saxta yollarla əldə olunur. Bunu ağır cinayətlərin müstəntiqləri saxta yollarla əldə edir. Ekspertlər də var orada saxta yollarla. Ondan sonra ilkinin öz ifadəsi belə həqiqət uyğun deyil. Bir ikinci tərəf. Hətta biz bundan bəlavə ilkinin bu cinayəti törədə bilməməsindən, yəni törətməməsinə dair faktlar qoyduq ortaya. Bunun 3-4-ünü sadalayım. Birincisi, İlkin həmin gün Gəncə yas yerində olur, bilirsiniz ki, saat 3-ə qədər. Amma ifadəsində o göstərilməyib. Bu həqiqətdir. Bu deməkdir artıq İlkin məcburiyyət qarşısında bu cinayəti etməsini boynuna almaq üçün hətta güyə səhərin axşamı bu cinayət planlaşdı haqqında məcbur ifadə verməyə məcbur olur. Niyə göstərilmir ki, Gəncədə olub? İkincisi, it gətirilib. Qız itən kimi. Qız itəndən biraz sonra qız həmin it gedib bizi, amma bizə girməyib ilk. Demək bu da iki fakt, ciddi fakt. Üçüncü, ilkini boynuna qoyurlar ki, 5-in 3-ün yarısında, 4-ün yarısında daha doğrusu qızı oğrayıb, amma 5-ə işləmiş. Qızı öz Nərmin Quleyvanı, öz əmsi gilin qapısının ağzına görürlər. Bu da bir fakt. Mən sizə bir ciddi faktı deyim. Sizə məhkəmə nəyə nəzər alıb ki? Məhkəmə qoyunun yandırılmasını Allah şahiddir ki, sizə gördünüz ki, qoyun aşağı üstü kəndində yanıb, düzdür? Bəli. Qoyun yandırıb da qutardılar, qoyun arxası yanmayıb, düzdür? Düzdür. Amma ağır cinayətlərin hakimi Dadaşmanovun yazdığı hökmdə göstərilir. Güya qoyunu hökmə də salıb, güya qoyunu meydin tapıldığı yerdə yandırılıb. Bir dəfə yandırıb və çevirərkən o qoyunun düşdüyü vəziyyət, meydin düşdüyü vəziyyət eynidir. Ben bu onu göstərdi ki, bəli, qoyun da göstərdi ki, bunlar qoyun elə bir yerə qoymuşlar ki, altına hava keçsin, iki dəfə yandırdılar. Amma qoyun da göstərdi ki, bu faktdır ki, meyid orada arxası da yanarkən, meyidin arxası qabağa qədər yana bilməz. Qoyunlu yandırması da onu sübut etdi. Amma yenə də bunlar əllərində rüsq olduğu üçün hökmə salıblar və hökmü əsas götürərək yazırlar ki, saxta yazırlar ki, güya qoyun düşdü, meyidin iki dəfə edərək və onu hökmə salmırlar. Güya qoyunun düşdüyü vəziyyət, meyidin düşdüyü vəziyyət eynidir. Bu artıq hallasıdır. Bəli, meyid orada yanmaq ehtimalı yox. Mümkündür. Əgər siz deyirsiniz, 5 dəqiqə 49 saniyə müddətdə. Bu mümkün deyil. Bunların hamısı hökmdə nə yazırlar? Hökmdə tam təhrif olunmuş orada. Bunların hamısı fakt deyil. Bunlar göz görə ilkinin bu oyunda bu cinayət qalması üçün insanlar nəyi düşünür? Qurum olaraq sonda məhkəməni düşünürsən ki, ədalət məhkəmədə tapacaq və mən öz dövlətimdə firavan yaşayacağım və ədalətli bərqərar olacaq. Bugün hakim olaraq belə saxta qərara yazılırsa, mən Allaha ən uca hakim Allah özü Quranda bizə deyir. Onu özümüzə biz dost bilərək Allahdan diləyirəm ki, öz hakimliyini bu hakimlərin, saxta hakimlərin üzərində göstərsin. Göstərsin və belə saxta qərarların nə qədər zülm olduğunu özləri yaşasınlar. Bunu Allahdan diləyirəm. Əminəm ki, belə də olacaq. Biz Allaha sığmışıq. Biz bilirik ki, bu şər böhtan bizim üçün bir imtihandır. Biz bu qədər bilib bir mübarizəmizə aparırıq. İnanıram ki, uca Allah bu saxtakarlıqda Nərmin Quleyvan oğurlanmasında, ona işgəncə verilməsində, onun öldürülməsində, əgər Nərmin Quleyev adsa, hətta saxta qərarların təşkil olunmasında, saxta ekspert rəylərin verilməsində, ümumiyyətlə bu cinayətlə bağlı kimlərin saxta əməlləri varsa, uca Allahdan diləyirəm, qat-qat artım qarşısına çıxarsın.